Bura şəhid atası Məmmədəli Səfərovun evi deyil. Onu bir neçə gün öncə avtobusda yatılı görən gənc oyadıb, müvəqqəti olaraq qaldığı evə gətirib. 64 yaşlı kişi 2 gün sonra buranı da tərk etməlidir. Hara gedəcəyini, harada gecələyəcəyini bilmədən. Qorluq bazarında kafeydə işləyirdim. Orada da qalırdım. Daha hükümetten eksin, tələbələm bilim, ev satış istəmirdim. Şimdi ev, ehtiyacım yok idi. Sonra öyle oldu ki, Bolluk Pazarı düştü puana, satıldı oraya, neyin oldu, ben de çıktım buradan. Ev aldı kişilerde. Məmmədəli Səfərovun oğlu Mehman Səfərov 19 yaşında Ağdərədə gedən döyüşlərdə şəhid olub. Neftçalıda yerləşən internat məktəbə onun adı verilib. Qarşısına büstü də qoyulub. Amma indi ataya oğlu şəhid olduğu üçün ödənilməyə olan 11 bin manat sığorta pulu verilmir ki, özünə sığınacaq düzəltsin. Binəqədər ayın icra hakimiyyətindən də ona deyiblər ki, oğlunun ağı olardı, müharibəyə getməzdi. Belə-belə də uşaq özü getdi, belə-belə deyil ki, bilmədim, mən kimdir o. Gəldim mən ki, ağlı olaydı, gəlməzdi. Deyim, mənə ağlı var idi ki, gedib də. Amma ağlı yoxdur ki, sizə görə gedib, siz oturunuz kresloda. Sizin oğlunuzun hansı biri gedib cəhbiyə, hansı biri əsgəri yəriyib. Bir yana nazirin oğlunun adını tükə bilərsiniz mənə üçün ki, əsgəri də cəhbədə. Nə oldu, hələ qara millətə qalmışdı bu. O, yay, qış, küçələrdə, parklarda, avtobuslarda, dəniz kənarındakı yarımçıq tikillərdə qalır. Amma ona qoyulan diaqnoz bu yerlərdə qalmağı qadağan edir. Məmmədəli Səfərov ağciyər vərəmi xəstəliyindən ikinci qrup ömürlü yəlildi. İndi yayındır, düzdür. İndi yemasalara parkda. Səhərə yaxın 6-da birinə birinci markürü sıxır. Ve adam da olur. Məcburam yem oturma orada, daldı, fırıram, fırıram. İki aparadı, üç aparadı, fırrandım, çürəm. Biraz yuxumu alıram, necəliyim. Ya da stroy qalardı. Ki, adam olmayanda da, gör, istəmirəm, ben küçüksüz, özümü sıxışdırmıram bunu. Çünki qabaq əvvəl mənim məlumə oluyum. Şəhid atası ev almaq üçün Binəqədi rayon icra hakimiyyətinə müraciət edib. İcra hakimiyyəti onun şəhid atası və ümürlü ikinci qrup əlil olmasını nəzərə alaraq ev növbəsinə salıb. 2015-ci ildən ev növbəsində olan Məmmədəli Səfərova Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən deyiblər ki, o 2018-ci ildən sonra ev alacaq. Mən gedəndə onların yanına qəbuluna ya bir yerə gedəndə və bir ki, mən ona dirənməyə gedirəm. Mən öz hüququmu tələb edirəm də. Bu mənim hüququmdur. Bunun beni qərarı verin də bunu. Evlə təminəliyik də mənim. Niyə görə mən gəlirəm burada? Bunu atıb başıma, ya ediyalı çəkin, nəyə etməliyəm? Bunun yeməyi var, pişirməyi var. Havasızla mən qalqasa sonra yeməliyəm. O ilə Noxanada boş bağlar var, bağ da öyle, o dəniz qırağında o tikirlər belə. Bunlar boşdadır. Ha, yerim orada, özümüzü otururam orada. Biraz kalmasa şöyle indi imkanım oldu. Alırım, otururum orada. Dənizi bakıp ağlayırım. Binəqədi rayon icra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Rəvanə Əliyeva deyir ki, şəhid atasının ev növbəsinə yazılması ilə bağlı sərəncam versələr də ona növbədən kənar ev vermək qurumun səlahiyyətində deyil. Binəqədi rayon icra hakimiyyəti başçısının adına sərəncam olur ki, bu siyahıya alınsın. Amma ondan sonra mənzil verilməsi və yaxud onun hansı sırada olması o artıq bizim icra hakimiyyətinin səlahiyyətlərinə aid deyil. İcra hakimiyyətindən bildiriblər ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid atasına növbədən kənar ev vermək səlahiyyətindədir. Amma Nazirliyin İctimai Əlaqələr Şöbəsinin müdiri Elman Babayev bu səlahiyyətin icra hakimiyyətində olduğunu deyir. Növbəni dəyişmək mənzil məcəlləsinə görə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin növbəni dəyişmək səlahiyyəti yoxdur. Növbəyə götürmək, növbədə olan şəxslərin yerini dəyişmək, hamısı rayon şəhid rəhbərinin səlahiyyətindədir. Siyahını bizə göndərir, biz də həmin siyahı səhəsində mənzillə təminatı həyata keçiririk. Şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında qanunun 4-cü maddəsinə əsasən mənzil şəraitini yaxşılaşdırmağa ehtiyacı olan şəhid ailələri yaşayış sahəsi ilə birinci növbədə təmin olunurlar. Bu işin təşkili Müdafiə Nazirliyinə, Yerli İcra Hakimiyyəti orqanlarına, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həvalə olunub. Şəhid atasının isə ancaq əlindəki paltarlarıdır. Başqa heç nəyi yoxdur.
nə evi, nə də işi. 64 yaşlı kişi düşünür ki, oğlu sağ-salamat olsaydı, bu yoxluğu çəkməzdi. Mənə lazımdır burada. Bu fəaliyyət. Oğlum olsaydı yanında, mən də bir insan kimi yaşayardım, işləyərdi, kömək edərdi mənə. Avuz əlimdən oğlumu, özü də oturduz, şeylərsiz orada. Yanımıza da gidəndə adam saymıyoruz.